Oktyabrın 27-sində TT İdman Klubunda şəhid pilot Bəhruz Zeynalovun xatirəsinə əsr olunmuş beynəlxalq turnir keçirilib. Tədbirdə idmançılarla yanaşı qazilərin də iştirak etməsi gözəl anlarla yadda qalıb. Müxtəlif yaş qrupları və çəkilərdə keçirilən yarışlarda qaliblər seçilərək medallar və hədiyələrlə təltif olunublar. Qeyd edək ki, Azərbaycan Hərbi Hava Qüvvələrinin sabiti Ağdam rayonunda anadan olmuş Bəhruz Zeynalov 2013-cü il fevral ayının 11-də Mi-17 helikopterinin Qaradağ rayonu ərazisində Xəzər dənizinə düşməsi nəticəsində faciəli şəkildə həyatını itirib.